Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Cümə günü Ermənistan Təhlükəsizlik Şurası briefing keçirib. Briefingdə katib Armin Qriqoryan Ermənistanın demarkasiya və delimitasiya işlərinə hazır olduğunu bildirib. O deyib ki, artıq açıq şəkildə bu barədə məlumat verilib, ancaq hal-hazırda heç bir iş həyata keçirilmir. Qriqoryan Azərbaycandan cavab gözlədiyini bildirib. Təhlükəsizlik Şurası katibi Azərbaycanın müsbət cavab verəcəyinə və sərhəddə böhranın mümkün qədər tez həll edilməsi üçün ən qısa müddətdə demarkasiya və limitasiya işlərinə başlamağın mümkün olacağına ümid etdiyini bildirib. Xatırladaq ki, bir müddət öncə Yerevan Azərbaycan qüvvələrinin Ermənistan ərazilərindən çıxarılmasını tələb edərək, həmçinin erməni əsirlər azad edilənə qədər sərhədin delimitasiyasını qeyri-mümkün hesab edərək, sərhədin delimitasiyası mümkünlüyünü təkzib edirdi. Ermənistan-Azərbaycanla sülh sazişini hazırlaşır. Bu barədə erməni nəşirləri məlumat verir. Nəşirlərin yazdığı məlumata görə sülh müqaviləsi Moskvanın himayəsi altında imzalanacaq. Ermənistan Başnazirinin və Xarici İşlər Nazirinin Moskvaya səfərlərinin də elə əsas mövzusu bu olub. Yerevanın PAS nəşrinin yazdığına görə, hökumət aparatında və Xarici İşlər Nazirliyində sülh sazişinin bağlanması üçün fəal hazırlıq işləri gedir. Nəşrin məlumatına görə, Nikol Paşinyanın tapşırığı ilə Xarici İşlər Nazirliyində ekspertlər və beynəlxalq hüquq üzrə mütəxəssislər qrupu son günlər hökumət aparatı ilə birlikdə hər tərəfli araşdırmalar aparır və analoji sənədlərin prezidentlərini tapmağa, həmçinin imzalamadan öncə mümkün danışıqlar prosesinə hazır olmağa çalışırlar. Məlumata görə, sənəd layihəsinin ilkin müzakirəsi oktyabr ayında başlayacaq. Nəşir eyni zamanda yazır ki, sülh müqaviləsinin imzalanması Ermənistanın yeni güzəştlərə hazır olduğunu göstərir. Dünən sentyabrın 3-də Rusiya Müdafiə Nazirliyinin hərbi mütəxəssislərdən ibarət nümayəndə heyəti Ermənistana gedib. Nümayəndə heyətini Ermənistanın Müdafiə Naziri Aşıq Karapetyan qəbul edib. Məlumata görə, Rusiyalı hərbiçilər Ermənistana Ermənistan-Rusiya arasında iki tərəfli əməkdaşlıq məsələləri ətrafında növbəti danışıqlar və müzakirələr aparmaq məqsədi ilə gedib. Səfərdə olan nümayəndə heyətinə general-mayor Valeri Jilan rəhbərlik edir. Qeyd olunur ki, Jilan Ermənistanın Müdafiə Nazirinə görüləcək işlərin istiqaməti və həcmi haqda məlumat verib. Aşıq Karapetyan isə ölkəsi üçün mühüm önəm daşıyan məsələlər haqda danışıb. Müzakirə edilən məsələlərin əhatəsi isə hələ ki mətbuata tam açıqlanmayıb. Dünən Rusiyanın ticarət sahəsində vahid informasiya sisteminin rəsmi internet səhifəsi olan Zakupki saytında Azərbaycan ərazilərində müvəqqəti yerləşən sülh məramların təminatı ilə əlaqədar tender elan olunması və Qarabağın Dağlıq Qarabağ Respublikası kimi qeyd olunması barədə xəbər vermişdik. Nəhayət ki, Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirdi. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin idarəsinin rəisi Elyal Abdullayeva Azərbaycanın diplomatik kanallarla Rusiyaya etirazını çatdırdığını deyib. Stat qeyd etmək istərdik ki, bu məsələ ilə bağlı Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi etirazını diplomatik kanallarla dərhal Rusiya tərəfinə çatdırıb. Bu kimi yanlış məlumatların iki ölkə arasında dostluq və əməkdaşlıq münasibətlərinin ruhuna cavab vermədiyi qarşı tərəfin diqqətinə çatdırılıb. Qarşı tərəf isə öz növbəsində məsələnin texniki səhv olduğunu qeyd edib və aradan qaldırılması üçün müvafiq adımların atılacağını, ha belə bu kimi məsələlərə gələcək diqqətlə yanaşılacağını ifadə edib. Statın sonu. Azərbaycanın yüksək vəzifəli dövlət məmuru bahalı avtomobilini satışa çıxarıb. Onun satışa çıxardığı avtomobilin dəyəri isə nə az nə çox 100 min
dollardır. Xəbəri paylaşan Avtosfer saytı yazıb ki, avtomobilin sahibi Xəqani Məmmədov adlı şəxsdir. Məmmədov Dövlət Gömrük Komitəsinin gömrük tariflərinin tənzimlənməsi və ödənişlər baş idarəsi rəisinin birinci mavini vəzifəsində çalışır. Onun satışa çıxardığı avtomobil Ford korporasiyası tərəfindən 2000-ci ildə xüsusi sifarişlə yığılıb və lüks segmentinə aiddir. Lincoln Town Car model avtomobilinin dəyəri 100 min dollardır. Manatla desək 170 min manat. Elanda deyilir ki, avtomobil 20 il əvvəl alınsa da heç sürülməyib. Saytın yazdığı məlumata görə, avtomobilin sahibi Xəqani Məmmədov tanınmış müğənninin övladıdır. Paytaxt Bakıda və Abşeron yarımadasında tibbi ərazi bölmələrini idarə etmə birliyinin səlahiyyətləri sonlandırılıb. Təbibin əlindən alınan ərazi bölmələrinin səlahiyyətləri Səhiyyə Nazirliyinə verilib. Artıq Səhiyyə Nazirliyi Bakı və Abşeron rayonu üzrə təcili və təxirəsalınmaz tibbi yardım stansiyalarına təcili və təxirəsalınmaz tibbi yardım üzrə həkim vəzifələrinə vakansiya elan edib. Avropa İttifaqı Talibanla münasibətlərinə aydınlıq gətirib. İttifaqın xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali Komissarı Joseph Borrell deyib ki, Əfqanistanda yeni qurulacaq Taliban hökumətini tanıyacaqlar, lakin əlaqələr müəyyən meyarlar çərçivəsində qurulacaq. Komissarın sözlərinə görə Əfqan xalqını dəstəkləmək məsələsində nazirlər arasında fikir ayrılığı yoxdur, lakin bunun üçün ölkədəki yeni hökumətlə anlaşmaq vacibdir. Borrellin sözlərinə görə tanınma anlamına gəlməyən bu əlaqələrin gələcək inkişafı Əfqanistan hökumətinin davranışlarından asılı olacaq. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 5-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal şərq küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-20, gündüz 26-29 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Tibbi meteoroloji proqnozu gəlincə isə Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da metoasis insanlar üçün əsasən əlverişli olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Gündüz əksər rayonlarda əsasən hava yağmursuz keçəcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.